Sumqayıt şəhər icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıtın dünəni, bu günü və sabahı adlı silsilə tədbirlər davam etdirilir. Növbəti tədbir Hacı Zeynalabidin qəsəbəsində keçirilib. 6 nömrəli məktəbdə baş tutan tədbirdə çıxış edən şəhər icra hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov bildirib ki, ötən 70 il ərzində Sumqayıt bir şəhər kimi tədricən formalaşmağa başlayıb. Yeni məhəllələr, mikrorayonlar salınıb və sənaye müəssəələri inşa edilib. Şəhərin tikilib-qurulmasında, inkişaf etmesində ümummilli lider Heydər Əliyevin missilsiz xidmətləri olub. Ona görə də Sumqayıtın adı Ulli öndərin arzularının gerçəkləşdiyi, böyük diqqət və qayğı göstərdiyi şəhər kimi ölkəmizin şanlı tarixinə düşür. Bu gün regionların O cümlədən Sumqayıtın sosial iqtisadi inkişafında şəhərin simasının gözəlləşdirilməsində ulu öndər Heydər Əliyevin siyasətinə sadiq qalan və bu siyasəti daha geniş miqyasda davam və inkişaf ettirən prezident İlham Əliyevin müstəsna xidmətləri var. Qeyd olunub ki, Sumqayıta binaların dam örtüklərinin dəyişdirilməsi, fasadlarının rənglənməsi, liftlərin yenilənməsi işləri davam etdirilir. Küçə və xiyabanlar abaddlaşdırılır, istirahət güşələri yeni görünüşə salınır. Bu işlər Hazir Zenalabadın qəsəbəsindən də yan keçməyib. Həyata keçirilən geniş miqyaslı layihələr, aparılan təmir bərpa, abaddlıq və quruculuq işləri, insanların ausuda vaxtlarının səmərəli təşkili, əməkçilərin sosial rifah halının yaxşılaşdırılması baxımından atılan uğurlu addımlar. Ekoloji sağlam mühitin yaradılması hər bir Sumqayıtlının qəlbini fərəh hissi ilə doldurur və sabahə ümidlərini birə beş artırır. Daha sonra sıxışan Yeni Azərbaycan Partiyası Sumqayıt şəhər təşkilatının sədri müavin Elmar Xəlilov, Gənclər və İdman Baş İdarəsinin rəisi Elgün Hümbətov, Yeni Azərbaycan Partiyası Sumqayıt şəhər təşkilatının şouru üzvü Nasir Rəzayev Azərbaycanın Qəscəbə Ağsaqqallar şurasının sədri Arif Qəfarov Sumqayıt haqqında öz fikirlərini səsləndiriblər. Çıxış edən sakinlər görülən işlərə görə prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Elvin Qudratov, Şəmsstan Fətri, Leylbrus İsmayilov Dünya TV